Ona görə belə dalaşmışıq, tək gəldim. Bu gün tək gəlmişəm. Bəlkə gəlmişim. Sən qarqızın mən olam. Həm qarqızım olasam. Yox, hey, hər olursan qarqız. Mən getmişəm pul qazanmağa, sonra mənə deyəsən ki, mən də qarqızam, orada mağdur deyək. Sən də lazım deyək. Nə pul e? Yetər ki, sənin yanında olun, bəsdir mənə. Hə, elə, yanımda olasan. Hə. Hə, onda yaxşı deyək. Onda sən mənim nəvəm oldan, ha, nəvəm oldan. Nəvə? Hə, gələn nəvəm, nəvəm. Şəxərlən sevgi ehtiyacı yoxdur. Az mən sana nə deyirəm, sən gic-gic danışsan. Baban yaşlıyam, tammısan, bu nə söz mənə deyirsən? Beynimi xarab edirsən sən mənə. Yaxşı, yaxşı, əsəbləşmə. Bəlkə biraz qızışasan. Hə, qızışma. Hə, qızışmaq yaxşı deyir. Hə, qızışaram, qızışaram. Onda dur soyun. Az soyun nədir, tüpoysan, ağzına gələni danışsan. Sana deyirəm, soyuqdan gəlmişəm. Mənə deyirsən ki, dur soyun. Dur, oradan içsiz çaydan zaddan yata qızışın.